Ekrana yaxşı əyləşin. Çünki bu videoda qaq olmağın sirrini göstərəcəm. Bu videonun baş sponsoru Aviasales. Hamıya salamlar dostlar. Yeni konseptimizə hazırsınız. Dostlar, yani bu yeni konsepti kanalımızda. Onda saçımı düzəldin. Yəqin ki, bəyənibsiniz hər bir şeyimizi ya. Belə ki, kim protiv ola bilər ya? Mənim beynimi xarab elə. Neyse dostlar, çalışaq özümüz olaq. Yəni ki, bu video yeni konseptdir. Daha da o video nədən danışalım onunla. Təsbihdən devam istəyirəm. Deməli dostlar, bu yeni konseptimiz olacaq kanalda ümumiyyətlə. Tez-tez belə videolarla qarşılaşasınız. Təsbihin təsiri getməyib dostlar. Sən nə güzel ya, video çək. Birinci qaydamız. Telefon. Telefon 100% Android sistemi olmalıdır. Ya o milyon faiz olmalıdır. Ama bazı şartlara çıkmaqdan ya iPhone da işletmək olar. Məsələn 4S, 5S, 6 da işletmək olar bəzi məqamlarda yani ki. Ama iPhone X'dan yuxarı işletmək qəti qadağandır. Ya sən nə görsən, nə xeyr kamerada? Qaqalarda ümumiyyətlə belə bir zakon var ki, prosto telefon olmadısa sən qaqa deyilsən. Yani ki bunu deyim siz de bilin. Çünki bu qayda olmalıdır. Yani ki iki telefon belə bir ümumiyyətlə, buna diqqətlə nəzərə, yani danışılır mı, məsələn? Nəsə, buna diqqətlə nəzərə yetirin. Telefon prostoy. Telefonun üst qismində olmalıdır. Yani ki məndə də var. Amma indi sizə qaqaların ən güclü kodeksini deyim. iPhone 12 Pro Max, iPhone 11 işlətmək qəti qadağandır. Yani həmin adamı vırırlar ya. Bəzi məqamlarda isə həmin insanı asırlar. Hətta kurqudan da çıxardırlar. Ən pis ya. Kriminal avtoritet özünü 7-ci mərtəbədən aşağı atıb. Saç məsələsi. Ən həssas məsələdir yəni ki, saçımız keçəl olmalı deyil. Ola bilər. Amma keçəl olduqda Jordan papaqlarını taxmalı. Zərf deyim, reklam deyir mi? Deməli papaq taxmalısınız. Luba papaq ola bilər. Nə bilim, Balagedeş papağı. Nə bilim, Praston Nike Puma papağı. Amma saç 100% olmalıdır. Məsələn, Çeçenka, Dişovka, Eçafın. İndi buradan bəzi izləyicilər baxıb deyəcək ki, qardaş, məndə saç çıxmır da. Yəni ki, mən onu necə eləyim? Qardaş, ged əkdir. Qardaş, ged əkdir yəni ki, o budur yəni. Qaqaların bir dənə də qaydası. Əldə 100% bir dənə içki olmalıdır. Qayda qanun da belədir. Lübo içki ola bilər. Amma ən çox berq olur nədənsə. Deməli, açırıq bunu, dostlar. Bir dəfəli içmək olmaz, ha, ya. O, bizə nə, ya, adam vurarlar da, ya, yolda. Bunu yavaş-yavaş. Çünki cibimizə də rastxod olur. Çünki bir içki qaqalarda 2 manat, 3 manat, cibdə, ya, kayf. Ya bak bak bak, kaydı bak. Çok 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 oldu biraz. Az az. Az az içirsiniz ki, geceye kadar dözəsiz. Elə bilirsiniz ki, bundan qutarır saç hərəkətləri. Diqqətlə baxın. Eğer saçınız varsa və ya yoxdursa, fərq keçən də ola bilərsiniz. Amma bərəkət eləməlisiniz, baxın. Bak. Bəzi, amma gücdə eləməlisiniz. Yani biri var ki, belə eləyəndə getmir. Ya açıqıb, etməndə saç azdır belə ya. Bak, emindi bak, belə olmalıdır. Bak. Risk nəyə görə risk eləməlisiniz? Çünki beyində tonus var. Ya o stabilliyi saxlamalısı yani ki. Çünki gicdiyi istəyir eləmədir. Başa düşdünüz, ya bu getməlidir. Bir tərəf ya biz ancaq ya Allahın qabağını disk çök eləmədir. Başa düşdünüz. Təsbih. Ay billə. Bu hərəkət. Səs çıxmalı baba. Baba bu burada dəyməli ya baba. Sən elə bir özünü sındırırsan. Bildin? Belə deyim, yani elə dəyməlidir ki, qaqaş hiss eləməlidir. Yani ki, beyin silkələnməlidir. Elə bir ki, bak, dəydi qayıtdı ya. Qaqaların ən əsas qaydası. Yani bu simvol daşıyır ki, mən qaqayam. Ya buna diqqətlə yetirin. Yani fikrinizi. Siqaret. Elə bilirsiniz ki, hamı kimi siqareti beləzinə götürüb çəkə bilərsiniz. Xeyr. Şaxtlar, ala bunlar. Bunlar nə qanır, qaqa olmaq nədir? Çünki mənim izləyicilərim normal idilər. Yəni, qaqa zad yoxdur mənim fikrimcə.
Beşinden qaqa baxırı bir de bir de. Qayda qanun belədir. Siqaretin arxasında prostor telefon 100% və siqaret ağıza necə girir? Yəni ki, onu sizə göstərəm. Belə yox. Suxarı keyfsiz dostlar. Gülmədən. Suxarı qorə, trikori çıxıcaq belə canan. Belə ağıza töşürsən, ə belə. Gəlir, ə. Bu gəldi, baba. O, burada çıxır, ə. Qalxdı. Sən deməli, ya jizin qaqa. Düzdür, bəzi mamətlərdə qaqalar qız görən kimi iki siqaret atırlar. Güya bunlar bombadılar, ya. Ya. Yo, biraz ciddi olaq dostlar. Heç bir izləyiciyə siqaret tövsiyə eləmirəm. Aha! Təzər hərəkəti sənə. Qaqalar, təzər sənə. Bir dən pasa qub sağırsınız şeydən. Stroy materialdan. Buna baxın dostlar. Instagram səhifəmizdə qızla şəkil 100% olmalıdır. Əgər olmadısa, siz ya... Nə malı yoxsuz da həyatda. Gənc sabah. Düzün, bəndə qız yoxdur. Sabah belə bir öz rakursu olmalıdır. Sinə sinəyə dayanmalıdır açığı. Bir də belə bir şey olmalıdır. Sinə deyən siz qucaqlamırsınız. Qız sizdən ya asılıdır da. Yəni siz heç kimsiniz. Siz heç kimsiniz. Yəni qız heç kimdir ya. Belə bir şey olmalıdır ya. Dostlar, yəqin ki bəyəndiniz. Yəni inşallah kanalımıza... Üzrün sağ olun. Təsbihin təsirlənməsi. İnşallah dostlar kanalımıza abunə olarsınız. Sizdən xahişim odur ki bu videoya like edin. Çünki həqiqətən də yeni konseptdir. İstəyirəm ki indən belə videolar çəkim. Yəni belə deyəndə yəni başqa tərzdə də olacaq. Sadəcə tem olacaq yəni ki. Belə deyim, keçəsiz videoya və ya heç darıxmayasınız. Videonu başdan sona qədər izləyəcəksiniz. Məndən sizə garantiya. Ona görə dostlar nə edirsiniz? Keçirsiz abunə olursunuz və bu videoya like edirsiniz ki mən də biləm ki belə videoları bəyənirsiniz. Videonu bəyən ha. Quranın da olsun. Təsbeyinlə sındıraram. Çox sağ olun ki, sona qədər izlədiniz.